Sən yaşlı kiçiksən, sən orada otur. Prezident İlham Əliyev çoxsaylı görüşlərində və çıxışlarında hər zaman mənəvi dəyərləri önə çəkib, etimad göstərdiyi kadrlarında həmin keyfiyyətlərə sahib olmasını tələb kimi qarşıya qoyub. Ölkə başçısının yeni təyin olunan icra başçılarını qəbul edən zaman yaşca böyüyə hörmət məsələsini xüsusi vurğulaması geniş ictimaiyyət tərəfindən rəğbətlə qarşılanıb. Bu fakt bir daha göstərdi ki, xalqımıza xas mənəvi keyfiyyətlərin qorunması hər kəs üçün vacib missiya olmalıdır. Prezident İlham Əliyevin bu dəyəri gündəmə gətirməsi və daim diqqətlə saxlaması özündə bir çox amilləri ehtiva edir. Ənənəvi dəyərlərə sadiqlik, böyüyə hörmət və sadəlik. Biz ənənəvi dəyərlər üzərində dövlət qururuq. Böyük kiçik var. Onu biz qorumalıyıq. Gənclər də bax, məni eşitsinlər. Daima